ad gününü dünyaca hansı məşhuruna keçirmək istəyərdin ki, belə düşünürler ki, uyda Mir Yusuf'un ad gününə bir şey kim gəlmişdi və yaxud da kimdən keçirtdi ve kim ola bilər? Tək mi insana olsun, yoxsa... Yox, bir yığa, kurgu yığa bilərik. Ha, tamam. Aha. Bacardığımız kadar her yıl ad günümü fan klubla ben görüşürüm. Biz bir yerde geçirdik ad günümüzü. Ama eğer söhbət buna gel çatdısa, valla insanlar... Ya, kimi gətizdirək? Kimi gətizdirmək? Aha, kimi? Eğer belə bir məqsəd olsaydı, aha, valla çoxdu ya adamı yani. Mən onların çoxsu yani şey vəfat edib elə Michael Jackson'dan tutmuş düzdü şey Bob Marley'sin misal üçün mən deyirəm. Karifeylər demiş. Karifeylər yaxşı indiki. Sting'lə mən böyük məmniyyətlə, Celentano'yla böyük məmniyyətlə ad günü keçirdərdim. Weekend'lə mən keçirdərdim. Weekend'i də mən çağırardım. Valla o kuruğa mən də gələrdim. Əsas odur ki o kuruğa pavda da gəlməsin. Kim gəlir gəlsin, aldılar xanım. Almışlar.